Salam dostlar, hoş gördük hər birinizə. Mən GG Təhsil Mərkəzinin Azərbaycan Dili müəllimi Hüseynova Gülmar. Bugün sizlərlə söz yaradıcılığı bölməsindən danışırıq. Söz yaradıcılığında biz sözün yaranma yollarını, sözün tərkib hissələrini, sözün başlanğıc formasını, eyni köklü sözlər və morfemikanı öyrənirik. Söz yaradıcılığı nədir? Söz yaradıcılığı dilçiliyin ən maraqlı şöbələrindən biri olub, sözlərin yaranma üsullarından bəhs edir. Dilimizdə sözlər müxtəlif yollarla yarana bilər. 1. Leksik yolla, 2. Morfoloji yolla, 3. Sintaktik yolla. Leksik yolla söz yaratmaq o deməkdir ki, dilimizdə mövcud olan bir söz başqa bir mənada da ifadə olunur. Məsələn, ay sözü dilimizdə yerin peki mənasında işlənir. Digər bir mənada isə o, ilin ayları kimi yanvar, fevral, mart və s. işlədə bilərik. İkinci yol morfoloji yoldur. Morfoloji yolla söz köklərinə leksik şəkilçilər artırmaqla onlardan yeni mənalı sözlər əmələ gətiririk. Məsələn, məktəbli, dənizçi, kitabxana və s. Sintaktik yol o deməkdir ki, dilimizdə iki və ya daha artıq müxtəlif mənalı söz bir məna ifadə edir. Buna birləşərək bir məna ifadə edir. Buna misal olaraq biz mürəkkəb sözləri göstərə bilərik. Məsələn, dəvə dabanı, it burnu, kəklik otu və s. Morfemikadan danışaq dostlar. Morfemika nədir? Morfemika dilimizdəki sözlərin tərkib hissələrindən, onların quruluşundan bəhs edən bir bölmədir. Dilimizdəki sözlər tərkib hissələrinə görə iki ilə bölünür: sözün kökü, sözün şəkilçi hissəsi. Kök ayrılıqda işlənə bilən, müstəqil leksik mənası olan hissəyə deyilir. Şəkilçi isə ayrılıqda işlənə bilmir, müstəqil leksik mənası olmur. Bunlar hər ikisi sözün kökü və şəkilçisi sözün mənalı hissələridir. Lakin kök ayrılıqda işlənə bilən mənalı hissədir, şəkilçi isə ayrılıqda işlənə bilməyən. Sözün kökünün sxemini qeyd etmişəm. Leksik şəkilçi üç bucaq formasında, qrammatik şəkilçi yarım ayaqlara formasında, başlanğıc formasını isə bu şəkildə qeyd edirik. Azərbaycan dilində bir qayda olaraq, əvvəl sözün kökü, daha sonra leksik, sonra isə qrammatik şəkilçilər gəlir. Şəkilçilər funksiyasına görə iki yerə bölünür: leksik şəkilçilər, qrammatik şəkilçilər. Leksik şəkilçilərdən danışırıq dostlar. Leksik şəkilçilər nədir? Leksik şəkilçilər söz köklərinə qoşularaq onlardan yeni mənalı sözlər əmələ gətirən şəkilçilərdir. Məhz buna görə də leksik şəkilçiləri digər adla söz düzəldici şəkilçilər kimi tanıyırıq. Məsələn, yağ, yağlı, yağsız, evdəki və s. nümunə göstərə bilərik. Leksik şəkilçilər dilimizdə bir cür, iki cür, dörd cür yazılmaqla mövcuddur. Bir cür yazılan leksik şəkilçilər əsasən ahəng qanuna tabi olmayan bir variantlı alınma şəkilçilər hesab olunurlar. Biz bunu fonetika bölməsində ahəng qanunu keçərkən tanış olmuşuq bu şəkilçilərlə. Məsələn, onlara nümunə olaraq göstərə bilərik: daş, gil, xana, keş, pərvər, şunas, zadə və s. misal göstərə bilərik. Bu şəkilçilər dilimizə ərəb-fars mənşəli dillərdən keçmişdir. Lakin içərisində daş, gil, laq bizim öz milli şəkilçilərimiz hesab olunurlar. Leksik şəkilçilər qoşulma yerinə görə də iki yerə bölünür. 1. Sözün şəkilçilər. 2. Söz sonrası şəkilçilər. Sözəli şəkilçilər dilimizdə alınma şəkilçilər hesab olunur. Nümunə olaraq göstərə bilərik ki, na, bi, la, ba, co, a və anti şəkilçilərini misal göstərə bilərik. Bu şəkilçilər özləri ərəb-fars mənşəli dildən keçir dilimizə. A və anti şəkilçisi isə Rus-Avropa mənşəli dillərdən dilimizə keçmişdir. Bu şəkilçilər daha çox alınma mənşəli sözlərə qoşulur, lakin na şəkilçisi istisna olaraq bizim öz milli sözümüzə, dinç və kişi sözünə də artırıla bilər. Na dinç, na kişi. Bu şəkilçilərin hamısı leksik şəkilçilər hesab olunurlar. Bir variantlı şəkilçilərdən başqa dilimizdə iki variantlı və dörd variantlı leksik şəkilçilər də mövcuddur. İki variantlı leksik şəkilçilərin tərkibində
A, E açıq saitlər iştirak edir. Məsələn, la, lə, ça, çə və s. 4 variantlı leksik şəkilçilərimizin tərkibində isə I, I, U, Ü şəkilçilər sahibləri iştirak edir. Məsələn, lıq, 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 sız, siz, sus, siz və s. Əvvəldə qeyd etdik ki, Azərbaycan dilində əvvəl sözün kökü, sonra leksik şəkilçi, daha sonra qrammatik şəkilçi gəlir. Lakin dilimizdə istisnalıq təşkil edən 4 şəkilçimiz var ki, onlar qrammatik şəkilçidən sonra da qoşulur. Yəni ki, bu sxema uyğun gəlir, qeyd edim, kök, qrammatik və leksik. Bu şəkilçilər hansıdır? Sız üstü 4. 2, 2 üstü 4, daki şəkilçisini göstərə bilərik. Nümunələr yazaq, atamsız, nənəmki, bizimki, evimizdə ki. Sözlərin tərkib hissələrinə ayıraq. Ata sözü kökü, mı mənsubiyyət, sız, leksik. Nənə sözün kökü, mı mənsubiyyət, gir, leksik. Biz sözün kökü, ım, yer, kal şəkilçi, ki, leksik. Ev sözün kökü, ımız mənsubiyyət, dəki, leksik. Həqiqətən də tərkibinə görə təhlil edərkən görürük ki, qrammatik şəkilçilərdən sonra da sözə qoşulan bilər. Qrammatik şəkilçilərdən danışaq dostlar, qrammatik şəkilçilər nədir? Qrammatik şəkilçilər söz köklərinə qoşularaq onların yalnız formasını dəyişdirən şəkilçilərdir. Məhz buna görə də qrammatik şəkilçilərə söz dəyişdirici şəkilçilər də deyilir. Məsələn, kitab, kitablar, kitabdan, kitabdır və s. Qrammatik şəkilçilər bu yalnız formasını dəyişdirir. Qrammatik şəkilçilər dilimizdə hamısı milli mənşəli şəkilçilər hesab olunur. Qrammatik şəkilçilərə isimlərdə cəm, mənsubiyyət, hal, xəbərli şəkilçilərini, sifətlərdə dərəcə əlamətli şəkilçilərini, feillərdə isə inkar, zaman, feillərin şəkillərinin şəkilçisi, təsriflənməyən formalardan olan məsdər, feili sifət, feili bağlama şəkilçilərini, eyni zamanda iddi, imiş, isə isəciklərini misal göstərə bilərik. Qrammatik şəkilçilərdə dilimizin ahənginə uyğun olaraq 2 və 4 cür yazıla bilər. Davam edirik. Sözün başlanğıc formasından danışırıq dostlar. Sözün başlanğıc forması nədir? Sözdəki sonuncu leksik şəkilçi də gözlənilməklə qrammatik şəkilçiyə qədər olan hissə sözün başlanğıc forması adlanır. Sözün başlanğıc formasını bu şəkildə qeyd edirik. Sözün başlanğıc formasına görə biz iki şeyi müəyyənləşdiririk. Bir, sözün hansı nitq səsinə aid olması. İki, sözün quruluşca növü. Məsələn, nümunə yazaq. Go, ruk, tu, la, rı, mız. Biz sözün tərkib hissələrinə ayırıq. Qoru sözün kökü, q, leksik, t, leksik, la, qrammatik, ımız, qrammatik. Başlanğıc forması leksik şəkilçiyə qədər olan hissəni qeyd etdik. Sözün uşaqları ən çox çaşdırdığı məqam buradır ki, sözün kökü nədir, başlanğıc forması nədir və hansı nitq hissəsindən yaranır. Sözün kökünə sual veririk. Qoru nəyid? Kök əvvəldə olur bilirik ki, qoru nəyid? Yəni qorumaq feildir. Sözün kökü feildir. Başlanğıc formaya sual veririk. Qorucu kim isimdir? Bəs söz hansı nitq hissəsindən yaranır? Bax, əsas məsələ buradadır. Deməli, biz sözdəki sonuncu, yəni qrammatik şəkilçilərin işimiz yoxdur. Sözdə neçə leksik şəkilçi varsa, axırıncı gözlənilməklə, yəni axırıncı şəkilçini atırıq, biz onu görmürük, onlar əvvələ sual veririk. Axırıncı leksik şəkilçimiz burada su şəkilçisidir. Su şəkilçisindən əvvəl bir dənə bizim q leksik şəkilçimiz var. Deməli, qoru sözümüz kökü feildir, amma yarandığı nitq hissəsi qoruq ismindən yaranır. Deməli, axırıncı leksik şəkilçidən əvvələ sual veririk. O hansı nitq hissəsidirsə, söz də həmin nitq hissəsindən yaranır. Başqa bir nümunə yazaraq. Sıxlaşdırılmışdır. Tərkib hissələrinə ayrılıq, sıx sözün
kökü, laş leksik, d leksik, ı leksik, mış grammatik, d grammatik. Biz bilirik ki, sıx sözü omonim mənşəli sözdür dilimizdə. Sıx həm feil kimi mövcuddur, həm də sifət kimi mövcuddur. Başlanğıc formanı qeyd edirik, sıxlaşdırıl, axıncı leksik şəkildə başlanğıc formaya daxil etdik. Bəs bunun feil və sifət olduğunu necə müəyyənləşdirək? Özündən sonra gələn leksik şəkilçiyə fikir veririk. Laş şəkilçisi bilirik ki, adlara boşulan şəkilçidir. Əgər adlar deyilsə, deməli bu feil yox, sifətdir. Sözün kökü sifət, sıxlaş nəyi? Sifətdən feil düzəldir. Sıxlaşdı, feildən feil düzəldir. Sıxlaşdırıl, yenə feildən feil düzəldir. Bəs bunun hansı nitq səsinə yarandığını yenə necə müəyyənləşdiririk? Sonuncu leksik şəkilçilər, daha doğrusu qrammatiklərlə işimiz yoxdur. Axıncı leksik şəkilçini atdıq. Görmürük ıl şəkilçini, ondan əvvələ sual veririk. Sıxlaşdır nəyə? Deməli, sıxlaşdırılmışdır sözü, sıxlaşdır feilindən yaranmışdır. Azərbaycan dilində isimlər başlanğıc formada adlı hala uyğun gəlir. Feillər isə məsdər formasında qeyd olunur. Eyni köklü sözlərdən danışırıq. Eyni köklü sözlər nədir? Eyni bir kökdən yaranan sözlər, eyni köklü sözlər adlanır. Eyni köklü sözləri müəyyənləşdirmək üçün iki əsas faktor bilinməlidir. Bir, söz mütləq düzəltmə olmalıdır. İkinci, sözün kökü omonim olmamalıdır. Deməli, biz eyni köklü sözləri axtararkən bu iki qaydanı yadımıza salırıq. Düzəltmə sözü axtarmalıyıq, köklərinə fikir verməliyik. Eyni köklü sözlərə nümunə gətirək. Məsələn, elə nümunələr yazdım ki, şagirdlərin ən çox çaşdıran nümunələr olsun. Məsələn, sıx sözündən yazaq. Sıxıntı, sıxıl, sıxlaş, sıxış, sıxdır. Deməli, sıx sözü dilimizdə omonim sözdür. Həm feil kimi mövcuddur, həm də sifət kimi mövcuddur. Biz bunlar tərkib hissələrinə ayrılır. Sıx sözün kökü ındı leksik, sıx sözün kökü ıl leksik, sıx sözün kökü laş leksik, sıx sözün kökü ış leksik, sıx sözün kökü dı leksik. Burada bir qeyd aparmışam yadımıza qalmaqdan ötürü. Biz eyni köklü sözləri müəyyənləşdirmək üçün şəkilçiləri tanımalıyıq. Feillərə qoşulan şəkilçilər, adlara qoşulan şəkilçilər. Feillərə qoşulan şəkilçiləri seçsək, tanıya bilsə, bizim üçün daha rahat olur. Feillərə qoşulan leksik şəkilçilərimiz hansılardır? Qın, kin, qun, kün, ğın, qin, ıldır, ış, ın, şı, tı, ıntı şəkilçilərini misal göstərə bilərik. Bu şəkilçilərə baxırıq. İndi bu sözün feil və ya sifət olduğunu müəyyənləşdirmək üçün bizə şəkilçilər kömək edir. Sıxıntı, ıntı bilirik ki, feillərə qoşulan şəkilçidir. Burada qeyd eləmişəm. Deməli, sözün kökü nədir? Feildir. Sıxıl sözü daha doğru, sözün kökü nədir? Feildir. Il şəkilçisi feillərə qoşulan şəkilçidir. Sıxlaş kənara qoyuruq. Sıxış, ış, deməli, feillərə qoşulan şəkilçidir. Sözün kökü nədir? Feildir. Sıxdı, sözün kökü feildir. Niyə bu sözü kənara qoydum? Çünki feil üzərdən şəkilçilərin içərisində laş-ləş leksik şəkilçisi yoxdur. Çünki laş-ləş adlara qoşularaq feil üzərdir. Bu deməli, bu sözün kökü nədir? Sifət. Ona görə bu sözü üstündən xətt çəkirik. Deməli, eyni köklü söz yarada bilmir. Nəyə görə? Kökü omonim olduğuna görə. Başqa bir nümunə yazaq dostlar. Məsələn, digər bir çaşdırıcı sözümüz isə düz sözüdür. Bilirik ki, düz sözü də dilimizdə omonim sözdür. Düz həm feildir, həm sifət kimi, həm də isim kimi mövcuddur. Yazırıq düzlən, düzlük, düzgün. Baxaq, sözün tərkib hissələrinə ayırdıq. Bir kök, bir leksik şəkilçi. Bir kök, bir leksik şəkilçi. Bilirik ki, düz, düzlən, feildən şəkilçilərin canlan şəkilçisi yoxdur. Deməli, sözün kökü nədir? Sifətdir. Sifət. Düzlük sözündə lıq, lıq, lıq adlara qoşulan şəkilçi olduğuna görə bu sözün kökü də sifətdir.
Düzgün qımkin, qunkin şəkilçiləri isə feillərə qoşulan şəkilçilərdir. Deməli, düzgün sözünün kökü feildir. Ona görə bu söz digər sözlərdən ən köklü söz hesab oluna bilmir. Başqa bir nümunə misal göstərək yoldaşlar. Məsələn, quru sözü. Qurut, qurula, quruluq. Quru sözü də bilirik ki, dilimizdə homonim söz hesab olunur. Quru həm feil, həm də sifət kimi mövcuddur. Quru sözün kökü t leksik, quru sözün kökü la leksik, quru sözün kökü lıq leksik. Deməli, t şəkilçisi feillərə artırılan şəkilçisidir. Onda deməli, quru sözün, qurut sözünün kökü quru feil, qurumaq feilidir. Feil, qurula adlara qoşulan şəkilçi olduğuna görə sözün kökü quru necə sifətdir? Quruluq sözündə lıq adlara qoşulan leksik şəkilçi olduğuna görə quru sifətindən yaranmışdır. Deməli, birinci söz qurula və quruluq sözü ilə ən köklü hesab oluna bilməz. Əgər sözdə düzəltmə şəkilçi yoxdursa, söz yalnız kök və qrammatik şəkilçidən ibarətdirsə, biz o sözləri də eyni köklü söz kimi qeyd edə bilməliyik. Belə dostlar, çox sağ olun, növbəti görüşlərə qədər.